Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmamağı hər birinizdən xahiş edirik. Dövlət İmtihan Mərkəzi avqustun 3-də dövlət qulluğunda inzibati vəzifələrin A növünə aid olan AA, AB və AC qruplarına uyğun olaraq vəzifələr üzrə dövlət qulluğuna qəbul üçün test imtihanı keçirəcək. Mərkəzdən Xəbər Bizdə TV verilən məlumata görə, bu imtihanda martın 15-də keçirilməsi nəzərdə tutulan, lakin pandemiyaya görə təxirə salınan test imtihanında iştirak etmək üçün qeydiyyatdan keçən namizədlər, həmçinin 21-30 iyul arasında imtihana yazılan 21 nəfər də iştirak edəcək. Namizədlər imtihanı Mərkəzin Nəsimi rayonu Abdulvahab Salamzadə küçəsi 28 ünvanında yerləşən binasında xüsusi ayrılmış zallarda kompüter vasitəsilə elektron formada verəcəklər. İmtihanda iştirak etmək üçün A qrupu üzrə 5, AB qrupu üzrə 23, AC qrupu üzrə 69 olmaqla ümumilikdə 97 namizəd qeydiyyatdan keçib. İmtihan keçirilən gün sərtləşdirilmiş karantin rejimi tətbiq olunduğu üçün imtihan iştirakçıları haqqında məlumat bazası aidiyyatı qurumlara təqdim ediləcək. Namizədlərin imtihan binasında gəlib və imtihandan sonra qayıtmasına icazə veriləcək. Namizədlər imtihana tibbi maska ilə gəlməli və şəxsiyyəti təsdiq edən sənədin əslini təqdim etməlidirlər. COVID-19 ilə əlaqədar ehtiyat tədbirləri çərçivəsində görülən işlərə uyğun olaraq, imtihan binasına daxil olan namizədlərin məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılacaq. Zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunacaq. İmtihan zalında namizədlərin bir-birindən lazımi uzaq məsafədə əyləşdirilməsi təmin olunacaq.